Salyan rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri zamanı əvvəllər dəfələrlə narkotik maddələrin qanunsuz dövriyyəsinə görə məhkumluq həyatı yaşayan 41 yaşlı Salyan şəhər sakini Mayıs Sabiroğlu Əliyev saxlanılıb. Onun üzərinə baxış keçirilərkən 2 ədəd sellafon torbada bükümlərə ayrılan, ümumi çəkisi 5 tam 144 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Mayıs Əliyevin yaşadığı evə keçirilən baxış zamanı isə qanunsuz saxlanılan qundağı kəsik odlu silah, 14 ədəd patron və sandıq darağı aşkar edilib. Faktla bağlı Salyan rayon polis şöbəsinə cinayət işi qaldırılaraq araşdırma aparılır. Elvin Qudrətov, Səmir Şahlaroğlu, İlqar Vidadioğlu, Dünya TV, Salyan.